ki, biz İmam Xumeyni Rəhiməhullahın fətvasının öz tələbələrinin izahına görə hökm çıxartdıq ki, o fətva nəzəri fətvalardan biridir. Bu günlərdə digər dəlil-sübutlar təqdim olunacaq. İndi nəzəri fətvaya diqqət eləyək. Deməli, əlimdə olan kitab Seyid Sadiq Şirazinin risaləsidir ərəb dilində. Məsələnin nömrəsi 3502-ci məsələ. Bəllidir ki, şəriətimizdə şərtləri ilə hər bir kişiyə şərtləri ilə 4 arvad daimi almağa icazə verir. Məsələ bunun üstündə qurulur. Diqqət edin. Məsələ belədir. Lə təzəvvəcə biz zəvcəl xamisə bə'də məvtiz zəvcəl rabiə. Bir nəfər 4 arvadı var. Arvadlardan biri dünyasını dəyişir, ölür. Yəni həkim qəti qərar çıxardır ki, bu insan artıq nədir? Ölür. Bu dördüncü arvad dünyasını dəyişəndən sonra kişi evlənir. İndi bu kişinin neçə arvadı oldu? 5. Xeyr, 4. Biri öldü, onunla da qurtardı. Bu kişinin 4 arvadı. Ümumi şəkildə bəli 5. İslam dinində 5 arvad almaq olmaz. Daimi əqdindən haram. Bu kişinin 4 arvadı var. O 4 arvaddan biri dünyasını dəyişdikdən sonra. Diqqət. Can qurtarmaq olmaz. Thumma adatir rabi'a ila al-hayat. 4-cü arvad ölmüşdü, o təzədən həyata qayıdır. Bi şəklin min al-əşkal. Bu nəzəri fətva burdadır. Hər hansı bir yol. Yol var, indi yoxdur belə bir şey. Ki ölünə nə edəsən, dirildəsən. Yolla. Məsələn, bizim Şiə əqidəmizdə Allahın izni ilə Əhlül-Beyt ölünü nə edə bilər, dirildə bilər. Keçmiş bəhslərdə də buna toxunmuşuq. Hətta Əhlül-Beytin dünyasının dəyişməsi bəhs eləmişik. Dəlil-sübut gətirmişik ki, Allah Taala onların özünə həvalə eləyib, fəqət onlara məxsusdur. Onlar istədiyi zaman nə edə bilərlər? Bir növ ölüblərinə hədiyə bilərlər. Və yaxud da onu nə edə bilərlər? Uzada bilərlər. Bu geniş bir əqidəvi bəhsdir, bir qismi təqdim olunur. Xülasə, imamın əmri ilə məsələn deyilir. İmamın əmri ilə bu ölmüş arvad nə oldu? Dirib. İndi bu kişinin neçə arvadı oldu? Bir. İndi bu neynəsi? O dördüncü təzə aldığı, o bunun arvadı olaraq qalacaq və yaxud bunun arvadı olub, ölmüş, təzədən həyata qayıtmış qadın bunun dördüncü arvadı olacaq. Hansı olacaq? İndi hal-hazırda bizim yer kürəsində belə bir şey mümkün deyil. Amma fətva nədir? Var. Olsa müsəlman neynəsi? Belə bir iş baş versə müsəlman bir növ avara sərgərdən qalsın belə ki, vay, İslam dinində belə bir mövzunun fətvası yoxdur. Nöqsan, xeyr, fətva var. Baxmayaraq ki, ola bilsin bir 100 ildən sonra da bu fətva həqiqəti tətbiqin tapa bilməsin. Amma ola bilsin 200 ildən sonra elmi inkişaf eləsin, belə bir şey mümkün olsun. Bir şəklin minələşqa hər bir növlə qayıtdı həyat. İndi fətva bu. Kanətil xamisə zəvcəsuhu ələl əqrəb dunəl muhyat. Deyir, o aldığı arvad onun dördüncü arvadıdır. Amma ölüb təzədən dirilmişsə onun arvadı nədir? Sayıb. Mümkündür belə bir şey fətva, yəni tətbiq eləmək bunu, ölüb təzədən geriyə qayıtmaq bizdə hal-hazırdır. Belə bir şey mümkün deyil. Əgər qaydası olsa, o kliniki ölümdən getmir söhbət, o ölməyir. İnsan öldü, tamam. Qəti qərar, nə nəfəs, nə ürək, nə hər şey diyanır. Yol, müəyyən yolla bu qadın qayıtdı. İndi bu kişinin dördüncü arvadı təzə aldığıdır, ya ölüb təzədən dirilmişdir.
Cevap, təzə aldırıldı, dirilən qadın onun dördüncü arvadı oldu. Bu bir məsələ. Digər məsələ 3518. İzə səkənəl insan fil qamar, o fil kevakibül uxur. Əgər insan ayda başlayan məskunlaşmalı, necə yerdə yaşamırıq? İnsanların bir qismi köçür aya, başlayır orada yaşamağa və yaxud sair planetlərdə. Bunların hükmü necə olacaq? Namazı, orucu, ümumiyyətlə, burada biz necə İslam dinini yaşayırıq? Ayda və digər planetlərdə İslam dini biz necə yaşayırıq? Cavab, fətva. Onun nikahı, talağı, orucu. Cavab, hükmül insanı sakin aləl kural ardı. Deyir, onların hükmü dini ilə yer kürəsində yaşayan insanların hükmü kimi olacaq? İndi mümkündür ki, insanlar gedib ayda yaşasın, elm inkişaf elədiyicə və yaxud yer kürəsində, nəuzu billah, yaşayış tərzi məsələn insanlar üçün münasib olmayan bir həddə gəlib çatsa, elmin inkişafı nəticəsində Allahın hövlü qüvvəsi ilə başqa planetlərdə yaşayış mümkün olduğu təqdirdə bu hükümün olacaq. İndi bu 100 ildən sonra mümkündür. Allah bilsin. Belə fətvalara deyərlər nə? Nəzəri fətva. İndi belə fətvalardan əhli xilafda var ya yox? Nəzəri fətva ki, onun tətbiqi mümkün deyil. Amma fəqihlər nə edib? Fətvanı verirlər. Mən bilmirəm hansı maddəyir. Əlimdə olan kitab Haşiyyətü Şeyx İbrahim el-Beycuri alə şərhil əllamə el-Qasim el-Ghazzi alə mətni Şeyx Əbiş-Şüca fi mədhəb İməmi Şafiq. İkinci cilddə deməli, səhifə 94-də daş çapı ilə burada belə bir fətva var. İnsan birinin boynuna qüsur gəlmə mövzusunda. Bəllidir ki, insan cinsəl əlaqədə olsa və yaxud ikinci səbəb ondan sperma xaric olsa, cinsi əlaqədə oldu da olmadı da bu insanın boynuna qüsur gəlir. Bu mövzuların üstündə əhl-i xilaf alimi belə bir fətva verir. Bir nəfər öz övrətini bölə iki qismə. Yəni bu mümkündür belə bir şey, amma bir növ fərəzi fətva kimi götürmək olar. Deməli, fətvanı oxuyuram. Lo şəqqa zəkərahu nisvin. فَأَدْخَلَ أَحَدَهُمَا فِي زَوْجَةٍ وَالْآخَرْ فِي زَوْجَةٍ اُخْرَ Və bunu tərcümə eləyə bilmirəm, məclisdən sonra eləyəcəm. Bu, ərəbcə deyim, başa düşənlər bilsin. Şəxsun yəqtə zəkərəhu ilə nisfin və yudxil nisf fi zəvcə və nisfil axar fi zəvcətin uxra. Əl-an ələ mən yəcibil qusr? Həl yəcibil qusr? Ələ hədəl-ləzim qatə zəkərəhu ilə nisfin Əm yəcib ələ əz-zəvcətəyni məən. Əl-fəqih-i sünni yufti və ənəhu la yəcib əl-ğusr ələl-ləzi qatə ədəkərəhu. İnşallah məclisdən sonra ardında deyərəm ki, bəyən heyvanlar haqqında fətvalar və filan var, onlar da utanıram deməyə bunların hamısı. Ələkullahad. İnşallah məclisdən sonra bunları İştirak edən qardaşlara çatdırarıq ki, həm şiyyə fikrində, həm əhl-i xilaf fikrində nəzəri fətvalar var. Yəni, mümkün deyil ki, bir insan belə bir iş görsün və ondan sonra da nəsə cənabət qüsulu gətirəcək bir işdə görə bilsin. Yəni, bir nəfər əgər onun cinsiyyət orqanı iki qismə bölünübsə, bu insan necə boynuna qüsur gətirilməsi mümkün olacaq. Əlaq qüldü haqqa. Deməli, nəzəri fərqləri